Hər birinizin hər vaxtınız xeyir. Mən həm vətənlərim, həm yerlilərim. Mənim adım Azərdir. Özüm Rusiya Federasiyasının Xabarovsk şəhərində yaşayıram, 36 yaşım var. Azərbaycanda olan və başqa dövlətlərdə Rusiya Federasiyasında yaşayan bütün həm yerlilərimizi salamlayıram. Üzünüzə gələn bu yeni ildə sizə uğurlar arzulayıram. Allah Taala hamınızın köməyiniz olsun. Və üzümü tuturam, Milli Məclisdə oturan, millət vəkili olan, millətindən xəbəri olmayan, millətini təhqir eləyən Aslan Şahverdiyevə tutub deyirəm. Aslan Şahverdiyev, siz öz xalqınızı, öz millətinizi atxod adlandırmışsınız. Siz dediyiniz sözün mənasını başa düşürsünüz də, yəqin ki, atxod nə deməkdir? Atxod sözü yəni lazım olmayan, tullanılmışlar deməkdir. Fərqi olmayaraq ya insan, ya bir əşya olsun. Siz öz dediyiniz sözdən sonra heç olmasa bir qəlbinizdə bir insan kimi, onsuz da sizin insaniyyətiniz yoxdur. Bu sözü deyən insanda insanlıq ola bilməz. Əziyyət çəkmisinizmi? Siz onu bilirsinizmi? Başqa-başqa dövlətlərdə, həmçində Rusiya Federasiyasında yaşayan nə qədər tanınmış insanlarımız var, həm yerlilərimiz, həm vətənlərimiz var. Böyük iş adamları var. Böyük bizneslərdən başlamış xırda bizneslərə qədər hər bir kəs özünün dolanışığı üçün, ailəsi üçün çalışıb işləyən insanlardır. Siz bu insanlara lazım olmayanlar. Hansı əsaslara görə bu sözü demişsiniz? Heç olmasa bir kişi kimi, kişiliyiniz varsa, qanınızda qeyrət varsa çıxıb bunun səbəbin bir xalqının qarşısında deyəsiniz. Həm də ki, xalqdan bir üzr istəyərdiniz, əgər sizdə bir insaniyyətlik varsa. Sizin birinci Milli Məclisdə oturmağınızın, millətin adından söz deməyə ixtiyarınız çatmır bu sözdən sonra. Qoy insanlar Milli Məclisdə otursun ki, hansı ki o insanlar xalqını sevirlər. İqbal Ağazadə kimi, Arzu Səməd Bəyli kimi insanlar, hansı ki xalqının sözünü deyiblər, xalqının qaydına qalan insanlar, onları bəyənməyib Milli Məclisə buraxmırsınız. Sizi kimi şəxsiyyətsiz insanlar. Və mən xahiş eləyərdim ki, prezidentimizdən, cənab İlham Əliyevdən, xalqını sevən bir insan kimi, xalqına rəğbət başlayan bir insan kimi, xahiş eləyirəm sizdən artıq dərəcədə belə xalqına qiymət qoymayan insanlar barəsində bir tədbir qılasınız. Sizə bir də bu sözü xatırlatmaq istəyirəm ki, dahi insanın, Heydər Əliyevin gözəl bir sözü yaddaşlarda bütün insanlara həkk olunmuş. Mən azərbaycanlıyam və azərbaycanlı olmağımdan fəxr edirəm. Bu sözdən utanın. Siz azərbaycanlı deyilsiniz. Qanında azərbaycanlı olan bir insan heç zaman öz xalqını atxod adlandırmazdı. Əgər heç olmasa bu sizə deyilən insanlar tərəfindən, sözlərdən bir əzab-əziyyət qəlbinizdə çəkilsinizsə, Milli Məclisdən özünüz öz xoşluğunuzdan çıxın. Sizə bizim heç bir bugündən sonra hörmətimiz ola bilməz bir millət vəkili kimi. Ayıb olsun sizə, ayıb olsun ki, xalqınızı belə adlandırmışsınız. Bütün xalqımı bir daha salamlayıram, bütün xalqımdan xahiş edirəm. Xalqını təhqir edən bir insanın haqqında öz fikirlərinizi bildirəsiniz internet vasitəsilə.